Səsli kitab nöqtə.net Qazılıq qoca oğlu Yeynək boyu. Qazılıq qocanın cəsarəti. Qazılıq qoca deyilən bir kişi var idi. Bu qoca Bayındır xanın vəziri idi. Qaba dizləri üstə çöküb Bayındır xandan yürüş üçün izin istədi. Bayındır xan icazə verdi. Haraya istəyirsən, get, dedi. Qazılıq qoca dünya görmüş, işə yarayan adam idi. Etibarlı qocaları yanına cəmlədi. Yola düşdü. Çox dağlar, dərə təpələri aşdı, keçdi. Günlərin bir günü Düzmürt qalasına gəldi. Qaradəniz sahilində yerləşirdi bu qala. Qazılıq qoca oraya çatan kimi döyüşə başladı. Sonra o təkur qaladan bayıra çıxdı. Meydana girdi. Özünə tay yid istədi. Qazılıq qoca onu görən kimi yel kimi yetişdi, yeləm kimi yapışdı. Kafirin ənsəsinə bir qılınç vurdu. Zərrə qədər kəsə bilmədi. Növbə kafirə çatdı. O 60 batmanlıq gürzlə qazılıq qocanı vurdu. Boş dünya başına dar oldu. Qanı şoruldadı. Qazılıq qocanı qamarlayıb tutub qalıya saldılar. Onun igidləri isə durmayıb qaçdılar. Qazılıq qoca düz 16 il qalada dustaq oldu. Sonralar əmən deyilən bir kişi 6 dəfə getdi, həmən qalanı ala bilmədi. Sən demə, qazılıq qoca dustaq düşən vaxt 1 yaşında oğlu varmış. 15 yaşına girdi, igid oldu. Atasını ölmüş bilirdi. Atasının dustaq olduğunu oğlandan gizlədirdilər. Həmin oğlanın adına Yeynək deyirdilər. Günlərin bir günü Yeynək oturub bəylərlə söhbət edərkən, Qaragünə oğlu Budaqla sözü düz gəlmədi. Bir-birinə söz attılar. Budaq dedi, burada boş-boş danışıb neynirsən? Dalaşmağa adam axtarırsansa, gedib atanı qurtarsana. Bəs niyə 16 ildi dustaqdı? Yeynək bu xəbəri eşidəndə ürəyi oynadı. Qara bağrı sarsıldı. Qalxdı, Bayındır xanın huzuruna getdi. Üzünü yerə qoydu, dedi, dövlətli xan, mənə kömək elə. Qoşun ver, məni atamın dustaq olduğu qalıya göndər. Bayındır xan razı oldu. Sayılmaqla Oğuz yiğidləri tükənməz. Bayındır xan 24 vilayətin pəhləvan bəylərini Yeynəyə belə yoldaş elədi. Bəylər yığışıb hazırlıq gördülər. Bundan sonra bütün bəylərlə yoldaş olub getdilər. Gedib Düzmürt qalasına çatdılar. Bayra şəklində dayandılar. Elə ki kafirlər bunları gördü, Arşın oğlu dirək təkürə xəbər verdilər. O lənətə gəlmişdə qaladan çıxıb bunlara qarşı gəldi və özünə tay döyüşçü istədi. Qiyan Çəlcik oğlu Dəli Dondas durub gəldi. 60 tumanlıq sür nizəsini qoltuğuna qısıb o kafiri qabaq tərəfdən vurum deyə fikirləşdi, vura bilmədi. Kafir onu qamarlayıb zərbə vurdu. Süngüsünü çəkib əlindən aldı. O 60 batmanlıq gürzlə Dondazı bərk vurdu. Gen dünya Dondazın başına bəraldı. Qazılıq atını döndərdi, qayıdıb gəldi. Səsli kitab nöqtə.net Bundan sonra dönə bilməz türək vuran at üstündə altı pərli çomağı ilə hücum edib, kafiri yuxarıdan aşağıya möhkəm vurdu, yıxa bilmədi. Təkur onun da çomağını qamarlayıb aldı. Onu da gürzlə vurdu. O da qazılıq atını döndərib qayıtdı. 24 vilayətin bəyi Təkurun əlində məğlub oldu. Sonra cavan, təzəcə igid olan qazılıq qoca oğlu Yeynək, Allaha sığındı. Həmin dəmdə atını irəli sürdü. Kafirin çiyninə bir qılınç vurdu. Geyim kecimini doğradı. Altı barmaq dərinliyində yara vurdu. Qara qanı şoruldayıb axdı. Qara inək gönündən tikilmiş çəkmələri qanla doldu. Qara başı dumanlandı, fırlandı. Dərhal döndü, qalıya qaçdı.
Yeynək arxasından çatdı. Hasar qapısından girən yerdə böyük iti polad qılıncını ənsəsinə elə vurdu ki, başı top kimi yerə düşdü. Ondan sonra yeynək atını döndərib qoşunun içinə gəldi. Qazılıq qocanı dustaqlıqdan çıxartdılar. "Hey, bəy gidlər, kafiri kim öldürdü?" deyə soruşan qazılıq qoca söylədi. "Ala gözlü gözəlimi yüklü qoyub gəlmişəm. Kaş biləydim, oğlu ya qızı oldu. Ay gidlər, yaradanın eşqinə xəbər verin siz mənə." Yeynək burada belə söyləmiş: "Ala gözlü gözəlini yüklü qoydun, aslan bir oğlu oldu." Yeynək atası ilə görüşdü. Ondan sonra qalan bəylər görüşdülər. Bəylər bir anda hasara hücum edib, onları darmadağın etdilər. Yeynək və atası bir-birinə həsrət qaldıqları üçün xeyli qucaqlaşıb öpüşdülər. Allaha çox şükür elədilər. Dədəm Qorqud gəlib boy boyladı, soy soyladı. "Bu oğuznamə yeynəyin olsun," dedi. "Xeyr dua verək, xanım. Yerli uca dağların yıxılmasın. Kölgəlik iri ağacın kəsilməsin. Ağ saqqallı atanın yeri cənnət olsun. Ağ bir şəyli ananın yeri cənnət olsun. Axır gündə Allah sizi pak imandan ayırmasın. Ağ alnın önündə 5 kəlmə dua etdik. Qəbul olsun. Günahınızı adı gözəl Məhəmməd Mustafa üzü suyuna bağışlasın. Xanım, hey!"